İyunun 3'ündə Soğukhanı rayonu Yeni Günəşli qəsəbəsi AD masivi bina 141 mənzil 63-ün sahibi Abuşova Şövkət Əsgər qızı və onun ailəsi adı keçən rayonun icra məmurları tərəfindən öz evindən çıxarılıb. Hazırda yaşamağa yeri olmayan qohum evinə sığınan Şövkət Abuşova Kanal 13 bu barədə ətraflı danışıb. 2006-cı ildə Mehdiyev Mübariz yadigar olur. Belə bir dələduzluq elədi ki, gəldi burada məni inandıraraq, maqazini göstərərək, bankın işçisi gəlib burada çəkiliş yapardı. Nikol Bankın bir nömrəli filialının müdürü Bəhram müəllim gəldi orada çəkiliş yapardı. Maqazinin sənətini götürdü, mənim demimin sənətini qoydular. Mənə də andaman elədi ki, uzağı 4 aya evi bankdan çıxardacaq. Demek bunun hamısı dələduzluğuymuş. Mən bunu başa düşməmişəm. Mənim evimin sənətini qoyublar banka. 35 min dollar sənətdə yazılı, amma əllərinə verilən 29 min dollar. Bank 6 min şapka götürüb bunlardan. Nəyə əsasən götürüb onu mən bilmərəm. Bu dələduzluğun axır nəticəsi 2006'dan bu günə qədər məhkəmələrdə çürümüşəm. Geçmişəm, hər bir yerə müraciətlər eləmişəm. Bak, bütün sənətlər var. Mən bu boyda telegrama vururam. Bak, bunlar hamısı sənətdir, telegrama vardı. Məktublardır, məktublara cavablardır. Bankizmə vermişəm, terorizmə vermişəm. 102-yə deyilib, baş prokurorluğa deyilib. Bütün hüquq mühafizə orqanlarına deyilib. Hörmətli prezidentimizə dəfələrlə İnan ki, yerimiz olduğuna görə, cuman yerimiz olduğuna görə, bu adamın, Mehriban xanıma, hamısına müraciət eləmişim. Bunlar heç kimə əhəmiyyət vermirlər. Öz başınalıq. Dünən gəldi zorakılıqla mənim qapımı qıraraq, mənim başqa bir yaşayış sahəm olmuyor, yoxdur, özü başqa. Yoldaşım rəhmətə gedib, qızın ailəsi davul, iki yanında körpə uşaq, başsız qadı. Bu gecə biz küçələrdə yatmışıq. İcra gəlib, Bankın işçisi gəlib, polislər gəlib. Bura gəlib tökülüblər, mən şəhərdə olmuşam, getmişəm ki, harası müraciət edeyim, ay yardım eləsinə, kömək eləsinə. Ona qədər gəlib qapını qırıblar, giriblər evə, beşləri yığıblar, pakok gəlib, aparıblar. Qapıya da qıfıl vurub gediblər, xahiş edirəm. Bütün mühafizə orqanlardan, bütün sistemlərdən artıq dərəcədə xahiş edirəm. Belə imkansız ailələrin əzilməyinə bu qədər də göz yumulmasın. Hörmətli prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm. Bu işə diqqətlə baxılsın. Mən bu gecə küçədə yatmışam. Mənim nəvələrim qapılarda qalıb. Mən harda qalıb? Mənim başqa bir yerim yoxdur gedəcək. Yerim olsaydı, mən çıxıb gedərdim bu boyda həyatsızlığa, vırsızlığa. Mən boyun əyməzdim. Mən bir inancım qalıb Mehriban xanıma, İlham müəllimə. Prezidentimiz İlham müəllimdən xahiş edirəm. Bizə kömək eləsinlər. Mənim evimin geri qayıtmasına kömək eləsinlər. Nəyə görə mənim evim kimdir, dələduzlara görə alınır? Nəyə görə Mehdiyev Mübariz kimdir, bunun arxasında dayanan kimdir? Məni, onu tanımağım, mənim öz qardaşım oğlunun dostudur. Bir yerdə maklir işləyiblər. O aparıb ona deyib ki, mənim burada maqazinim var. Nərmanov rayonunda, Tələt Qurbanov küçəsidir, 29 bin gün. Təhsil nadir, yolun bu yüzü Nəsimi rayonudur, bu yüzü Nərmanov rayonudur. Orada 5 mərtəbədir, 3 mərtəbədir, onun birinci mərtəbəsidir. Mənim heç nə də marağım olmayıb. Prosto onlar sənətdə də yazılıb müqavilədə. Güya pulu götürüb həmin maqazini remont edib, aboy maqazini eləmək üçün. Sonra da məni orada işə götürəcəkdi. Məni o cür aldatdı. Bir də mənim aldanmağımın səbəbi oldu ki, maqazinin sənətin, evin sənətin üstünə qoydu. İndi onun maqazinin sənəti yoxdur. Bəlkə də o maqazində məni kiminsə başına bir oyun atıb, əlindən alıb, mənim onun xəbərim yoxdur. Bir manat belə ödəniş eləməyib. Bir manat. 3200 dollar ödəniş olub, onu da mənim qardaşım oğlu ödəyir. Ondan sonra mübariz göyə çəkilir, mübariz yoxdur. Mən belə Suvar rayonunun polis bölməsinə getmişəm, şöbəyə getmişəm. Oradan məni göndərdilər, belə Suvarın özünün adlı şöbəsi var. Ona göndərdilər, rəisin də adı Rasim. Getdik, həmin dəqiqə sonra qardaşın gətirdirdi, dədəsi gəldi ora, bura. Nəsə, söz, söhbət oldu ki, dədəsi dedi, ödənilecək, narahat olmayıb, pul ödənilecək. Ondan sonra nə mübariz var, nə başqası var, nə də bankın işçisi var.
sizden artık dərəcədə xahiş edirəm. Bir imkansız adamın əzilməyə bu boyda Azərbaycan xalqında dələduzlara yol verirsə, dələduz yetişdirirsə, onda hüquq mühafizə orqanları nəyə lazımdır? Mən özümə qəsd eləmək istəyirəm. Var, heç kim inanmır ki, orada gəlsin, baxsın. Bax, sumqanda, bu da var. Günəldən alıb qoymuşam, esensa. Bu mənim esensa. Günəli onlar başa çıkmayır. Bir həftədən də artıqdır, bana bana bak, deyilir. Qoymuşam onun içində saxlamam. Bak, bu da deyilir. Əgər mənim esimi almağa Azərbaycan xalqı, mənim qeyrətli oğlanlarım, mənim qeyrətli prezidentim, mənim qeyrətli Azərbaycan xalqının xanımı, Mehriban xanım, mənə kömək edin. Mənim evimi dala qaytarırsa, mənə kömək yardım edəsin. Eləmirsə, bak bunlar töküb özümü oturacaq. Qoy bütün Azərbaycan xalqı bilsin ki, Azərbaycanda hüquq mühafizə orqanları dələduzlara baxmır, dələduz yetişdirir, imkansızları əzir. Hüquq mühafizə orqanı, mən bantiz üzmə vermişəm. Terörizmə vermişəm, 102-yə vermişəm, baş polis idarəsinə məktub gedib, biz də prezident aparatından gedib. Mənə məktub göndərib, bax, məktublar hamısı buradadır, bax, bunların hamısı sənəddir, bütün orqanlardan gələn sənəd. Baş polis idarəsi mənə deyir ki, biz belə işlərə baxmırıq, dələduzlara baxmırıq bunlar. Tap gətir, bəlkə mən qadınam, yalan danışırıq. Gəzmədiyim qapı 2006-dan döymədiyim qapı qalmayıb. Getmişəm bankın arxivini qaldırdırmışam, Sarxan gətirir sənəti mənə oxuyur. 4 dəfə mənim evimi hər rada çıxardım. 4 dəfə, o sənətdə oxuduğunu deyirəm ha. Hər dəfədə 40% vurub salıb. Mənim bu hərraşdan xəbərim yoxdur. 25 min dollara öz balansında saxlayım. Mənim xəbərim olmayıb, mən arxivi qaldırmasam, mənim bu işlərdən xəbərim yox idi. Ondan sonra demişəm ki, ay oğlumuna qrafik aç. 42 min pul elə verir, 25 min dolların 42 min elə verir. Bunlar da pulu götürən vaxtı. Dollar onda 78 idi. İndiki rüsumla hesablayıblar bunu. Sizdən artıq dərəcədə xahiş edirəm. Sizə qurban olun, Mehriban xanım, cənab İlham Əliyev, sizdən artıq dərəcədə xahiş edirəm. Belə imkansızların arxasında olun. Biz nə qədər ki, bir yumruq olub sizin arxanızda durmuşuq, siz də mənim kimi imkansızların arxasında. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə kömək edin, mənim evimi özümə qaytarsınlar. Mənim qapım bağlı, mən küçələrdə qalmışam. Əliyevin Svetlana Şehzad qızı. Biz 35 ildir bunu ilə qonşuyuq da. Yaxşı bir, yaxşı qonşu kimi tanıyırıq. Yoldaşı rəhmətə gedib, elə bala gözümüzün qabağında bir bacı kimi tanıyırıq onu. Elə zəhməti ilə, əziyyəti ilə uşaqları böyüdü. Düzdür, vəziyyəti pis olub, biz bana yardım eləmişik. Elə olub çörək alıb vermişik uşağına. Pal-paltar alıb vermişik, qızı da boşanıb gəlib, o da onun yanındadır. Çox əziyyətlə, zülümlə dolanan qonşudur. Pis vəziyyətdədir, indi qadın xaylağı da gəlib aldadıblar onu, neyiniblər başım çıxın, bu da inanıb da onlara. Məhməd Abasona, düzdür, yaxşı qonşudur, neçə ildə, 35 ildə bir yerdə yaşayırıq, bir ailə kimi olmuşuq, bir yerdə çörək kəsmişik. O pis qadın olmuyor, zəhmətkeş qadındır. Balalarını yetimçiliklə böyüdüb, qızı ailə qurub, düzdür, ailəsi alınmadı, nəyəsə ayrılıb, iki körpü uşaqla yazılı indi bir təri balalarının başına yığıb dolanırdı. İndi bu vəziyyətə də bunu salan Allah bəlasını versin, nə deyək, dünən də elə dedim icraçıya ki, valla biz onu biz pis qadın kimi tanımamışıq, bilməmişik, indi bir tələ də, bir tora da salıblar da bunu indi kömək eləmək lazımdır, beləsinə balta vurmaq lazım deyil, çox dil tökdük, yalvardıq, yaxardıq ki, çıxartmayın, yazıqdılar, bu iki körpü uşaqla hara geçsin, neyləsin. Dedilər, yox məcbur, biz evi boşaltmalıyıq, bizə də belə qərar verilib. Biz də adiyyəti orqanlardan xahiş edirik, kömək eləsinlər, iki başsız qadındır, hara geçsinlər, neyləsinlər. Qızı da valla işləmir, iki dənə uşaqla, indi hara getməlidir bu qadın.